Binə qəsəbəsindəyik, gözdən, könüldən uzaq Binədəyik. Böyüklər müəyyən qədər mövcud vəziyyətlə barışıblar, amma mövcud vəziyyəti uşaqlara izah etmək biraz çətin məsələdir, həm də qəliz məsələdir. Söhbət bu boyda ərazisi olan Binədə heç bir parkın, istirahat məkanının olmamasından gedir. Başı bəlalı qəsəbənin dərdi bununla bitmir. Qəsəbənin uzun illərdir salınmasına baxmayaraq, burada su, yol, kanalizasiya problemləri sakinləri bezdirib. Ağız dolusu problemin məngənəsində üzdüklərindən danışan sakinlər deyir ki, onların yeganə istəyi 60 mindən çox sakini olan qəsəbədə istirahət üçün parkın salınmasıdır. Park yoxdur, getmək, istirahat eləməyə yer yoxdur da. Uşaqlar əylənə bilmir, günlərini keçirə bilmirlər. Park yoxdur, yaşlı adam adıxat heç yer yoxdur. Park da yoxdur, heç nə yoxdur, cəmatın istirahat üçün heç bir şey yoxdur. Bir dənə oturmağa yerimiz yox, bir dənə əyləncə yerimiz yox, bir dənə ağsaqqallar yuxarıda oturur, bu da Gecibil xana, baxın. Bax, o orası, burada bu orası, burası, bu vaxtda bu gördüyümüz budur. Olardı ki, biraz ısıl düzəldəydi, bir torpaq tökərdi, əməlli başlı cəmat gələrdi, oturardı, oturardı ki, bir istirahat elərdi, söhbət elərdi. Qocalar indi nə edəcək? Qəsəbənin problemlərini sadalamaqla bitmir. Binədə keçirilən qısa vaxt uzun-uzadı problemlərlə qarşılaşmaq üçün bəs edir. Belə problemlərdən biri ilə də biz rastlaşdıq. Burada ən tragikomik vəziyyətlərdən biri də gördüyünüz kimi, Vüsal xahiş eləyərdim detalları ilə çəkəsən, magistral yolun tən ortasında, ikili yolda məişət tullantıları üçün nəzərdə tutulan 4-5 ədəd zibil qutularının qoyulmasıdır. Nəzərə alsaq ki, bu qutuların içinə zibillər elə sakinlər tərəfindən atılır, heç bir texniki imkanlardan istifadə edilmir. Bax, onda onların həyatının təhlükədə olması ön plana çıxır. Yaxşı, bəs bunu edən kimlərdir? Niyə məhz magistral yolun ortasında məişət tullantıları üçün nəzərdə tutulan bu zibil qablar yerləşdirilir? Olmazmı ki, məhəllə daxili yollarda yerləşdirilsin? Və yaxud da bu sakinlərin və sürücülərin həyatı üçün təhlükəli olmaqla yanaşı, eyni zamanda binənin gözəlliyinə də xələl gətirir. Sakinlər iddia edir ki, mövcud problemlərlə bağlı dəfələrlə Xəzər rayon icra hakimiyyətinə müraciət etsələr də heç bir nəticəsi olmayıb. Elə biz də Xəzər rayon icra hakimiyyəti ilə əlaqə saxlamağa çalışdıq. 2 saat ərzində olunan zənglər cavabsız qaldı. Görünən o ki, sakinlərin park arzusu elə arzu olaraq da qalacaq. Aytan Sakit qızı Vüsal Bayramov, APA TV.